Cenab-ı Başnazir, müsabiye razılık verdiğiniz için teşekkürümüzü bildiririk. Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin 100 illiyi münasibətilə növbəti bir konferans özüşünü başa vurdu və konferansın çox maraqlı adı var idi. Sosial-iqtisadi keçidin tarixi və müasirliyi. Ümumiyyətlə, 90-cı illər çox çətin bir dövr idi və bir çox MDB ölkələri, yəni faktiki olaraq çox çətinliklə, böyütkilərlə çıxdılar bu keçid dövründən. Amma Azərbaycan çox az itkilər verdi. Və ümumiyyətlə, ümumili liderin məhz iqtisadi, sosial sahədə strategiyasının unikallığı, orijinallığı nədən ibarət idi ki, biz həqiqətən də çox az itkilərlə çıxdıq bu vəziyyətdən və siz özünüz də həmin dövrdə faktiki olaraq ümumili liderin, Azərbaycan Respublikasının o vaxtki prezidenti Heydər Əliyevin köməkçisi vəzifəsinə çalışmışsınız və iqtisadi məsələlərə nəzarət edirdiniz, onları idarə edirdiniz. Bir iqtisadçı kimi necə dəyərləndirərdiniz ümumiyyətlə həmin bu strategiyanın unikallığını? Buyurun. Bilirsinizmi, bu verdiyiniz sual həqiqətən çox böyük konseptual sualdır və çox şahəlidir. Bunun bir neçə, ən azı bir neçə böyük istiqamətləri var. Əsas ondan ibarət idi ki, Azərbaycanın, Heydər Əliyevin rəhbərliyi etdiyi dövrlər, həm ilk dəfə, birinci dəfə rəhbərliyi ilə 69-82-ci illərdə, sonra məlum olduğu kimi, özünün bacarığına görə Respublikanı, Azərbaycanı keçmiş SSR-də ən aparıcı respublikaların səviyyəsinə qaldırdığına görə, bütün göstəricilərə görə ən yüksək nailiyyətlər əldə etdiyinə görə və çox bacarıqlı rəhbər olaraq 82-ci ildə SSR-nin rəhbərlərindən biri Politbüroya və Nazirlər Sovetinin birinci müavini vəzifəsinə o vaxtki SSR rəhbəri Yuri Andropov tərəfindən dəvət olundu. Bu dövr ərzində Azərbaycan üçün nələr eləmişdirsə Heydər Əliyev, müstəqilliyə aparan yollar o illərdən başladı. Müstəqilliyin təməli, iqtisadi, siyasi və ictimai-siyasi həyatın bütün sahələri. Təbii olaraq, iqtisadçı olaraq mənə iqtisadiyyat sahəsi daha yaxındır. Bu, o dövrlərə biz baxanda və görürük ki, Azərbaycanın bütün sahələrində, sənayedə, kənd təsərrüfatında, energetikada, və onun mədəniyyətdə, nəqliyyatda, bütün sahələrində sıçrayış və yüksəliş dövrlü oldu. Heydər Əliyev təməli qoyan sahələr, elə bir, mən gənə bayaq çıxışımda da dedim və gənə təkrar etmək istəyirəm ki, bütün sahələri elə fundamental, əsaslı sahə, əsaslı əziyyətdə təyin edirdi ki, bu çox illik, strateji məqsədlərə nail olmaq. Mən bir neçə gün bundan qabaq Heydər Əliyevin adını daşıyan Respublika Sarayında Azərbaycandan kənarda o dövrdə Heydər Əliyev tərəfindən göndərən, oxumağa göndərilən məzunlarınla görüşdə iştirak etmişəm və orada bir fikri söylədim ki, o dövrdə bütün sahələrdə olduğu kimi kadr hazırlığı sahəsində də Heydər Əliyev Azərbaycanda baxmayaraq ki, kifayət qədər onun dövründə əlavə olaraq 5 ali təhsil müəssisəsi, ali məktəb açılmışdı. Ona baxmayaraq inkişafda olan Azərbaycanın çox bir sahələrində mütəxəssislər çatışmırdı və ona görə SSR-nin ən aparıcı ali məktəblərinə 50 nəfərdən başlayaraq minə qədər çatdırılmışdı. İllik cəmi 15 minə qədər Azərbaycan gənci oxumağa getdi. O gənclər qayıtdı və lazım olan illərdə, yəni müstəqillik dövründə onların peşəkarlığı, təhsili Azərbaycanı. Ancaq əsasını Heydər Əliyev qoymuşdu və o məqamda çıxış dövründə mən dedim, təkrarlamaq istəyirəm ki, 72-ci ildə Sovet hakimiyyətinin güclü bir dövründə bütün çətinliklərə baxmayaraq Cəmşid Naxçıvanski adına məktəb, hərbi məktəb Azərbaycanda Heydər Əliyevin sayəsində fəaliyyətə başladı və o dövrdə heç kim təsəvvür edə, yəqin ki, bir
Ulu Önder'den başka. Yakın ki bir Ulu Önder'den başka tesavvür edemezdi ki bu kadrla açansa 20. ilde ben tekmişen bir de tekrar etmek isterim. Şuşan'ı, Fizuli'ni, Cebrail'i, Laç'ını azat eden ve bu ameliyatlar rehberliği eden şahslardı. Sanayiyle, iktisadiyatla, neft sanayisi Azerbaycan'da hemşe olup, Azerbaycan dünyada neft diyarıdır ve neft tarihi Azerbaycan'dan başlayır. Uzun iller Azerbaycan neft hasil olunup, bir məqam var, onu kısa qeyd etmək istəyirəm ki, SSR'nin digər bölgələrində, Tümen'də, Çeçanistan'da, Grozno'da və digər ölkələrdə neft hasilatı ilə məşğul olan və neysi ixtira edən çoxlu şəxslər olub, onların içində ən aparıcı və çoxu Azərbaycanlılar oldu. Təbii olaraq bilirsiniz ki, Fərman Salmanı və digərləri elə bugün müasir dövrdə neft sanayisi ilə Rusiyanın böyük şirkətlərinə Azərbaycanlılar da rəhbərlik edirlər. Bir Azərbaycan neft hasilatında biraz səngimə var idi. Səngimə var idi. Yəqin ki, bu da strateji bir xətt idi. O nefti SSR-i dövründə, digər bölgələrində hasil olunan dövründə yəqin ki, bütün sahələrdə inkişaf və rekordlar olan vaxtı dövrdə Heydər Əliyevin hesab edirəm ki, o da bir hesablanmış strategiyası idi, bir səngimə var idi. O nefti, o hasilatı, qazı Azərbaycanın müstəqillik dövrü üçün saxlanılmışdı. Təbii olaraq 90-cı illərdə o səriştəsizlik SSR-də və o cümlədən də Azərbaycanda səriştəsiz iqtidarın apardığı siyasət nəticəsində Azərbaycan çox çıxılmaz vəziyyətə düşmüşdü və 93-cü ilin iyununda xalqın tələbi ilə Naxçıvandan Azərbaycana gələn Heydər Əliyev Azərbaycanın dil çəkməyə başladı, müstəqil Azərbaycanın müstəqilliyini dönməz etməyə başladı və onda iqtisadi amillər çox vacib idi. Neft strategiyası Heydər Əliyevin o illərdə o argumenti, o vaxtında müstəqillik üçün saxlanılan və yaqın ki, o dövrlərdən Azərbaycanın müstəqilliyini görən böyük şəxsiyyət neft amilini karbohidrogenların işlənməsi ilə. Neft amili haqqında və neft Heydər Əliyevin neft strategiyası haqqında çox şeylər deyiblər. Energetika, elektroenergetika, energetika təhlükəsizliyi, ərzaq təhlükəsizliyi, ümumi təhlükəsizliyi, bu bütün sahələr, elə sahələrdir mən hərbi kadrların hazırlanması ilə dedim. Energetika sahəsində Azərbaycanın Azərbaycan dresi tikintisi Mingəçevir Azərbaycanın, deyin ki Azərbaycanın Qafqazın enerji paytaxtıdır. Bunu hörmətli prezidentimiz də qeyd edib. Enerji təhlükəsizliyi vacib amildir. SSR-i dağılandan sonra çox bir ölkələr asıllığı enerji və ərzaq təhlükəsizliyi oldu. Ərzaq təhlükəsizliyi qeyd edilmişdi kimin Azərbaycan o dövründə kənd təsərrüfatı çox sürətlə inkişaf edirdi. Heydər Əliyevin birinci dəfə rəhbərliyi etdiyi dövrdə pambıqçılıq, üzümçülük, bostançılıq və digər sahələr. Aqrar sektorun inkişafı ona görə ki, Azərbaycan əhalisinin böyük bir hissəsi kənd yerində. Müstəqillik əldə olandan sonra Heydər Əliyevin torpaq islahatları ilə başlanılan aqrar sektorun inkişafı İlham Əliyev cənabları tərəfindən bugün inkişaf etdirilir. Fermirlərin təsərrüfatı, özəl şirkətlər, fermirlərimizin fəaliyyəti nəticəsində aqrar sektorun inkişafı var. Nəqliyyat sektoru. Bilirsiniz mi, Azərbaycan üçün bugün çox vacib bir sektordur. Azərbaycanın coğrafi yerləşməsi və mövqeyləri imkan verir ki, koridorların şərq-qərb, cənub-şimal istiqamətindəki inkişaf. Ancaq bu coğrafi mövqey hər şeyi həll etmir. Onun infrastrukturu yaratmaq lazımdır, ona vəsait qoymaq lazımdır, onu qabaqlayıcı işlər. Elə bu salonda vaxtı ilə 98-ci ildə Heydər Əliyev böyük Traseka
bir büyük gelişim geçirdi ve o dövirden Azerbaycan'ın transit imkanları hakkında değinmişti. Bilirsiniz ki ele laheler var, onlar değinmekle derhal icra olunmur. İller lazımdır, vakt lazımdır ve siyasi situasyon, vaziyet mümkün olmalıdır. Geosiyasi değişiklikler dünyada giden, Ukrayna-Rusya münasebetlerinin gerginliği bu faktörleri daha da genişlendirdi. Azerbaycan'ın uğurlu enerji stratejisi, neft stratejisi, neft kemerleri, gaz kemerleri Azerbaycan'ın önemini bugün daha da yükseklere kaldırıp Azerbaycan Bakı Tiflis Ceyhan lahesiyle nenki neftini, gazı, neftini ve karbonhidrojenini Avrupa'ya, özü Avrupa'ya çıktı. Bugün Avrupa Bakı'ya gelir. Vaktinde biz Avrupa'ya gittik, Avrupa'ya hatlar çektik. Bugün Prezident İlham Aliyev'in Serbiya'nın prezidentinin sözlerini burada demek istiyorum ki İlham Aliyev Avrupa'da en popüler ve çetin tapılan bir şahsdi ki yani kimle ünsiyette, ona göre növbesi büyüktü. Ve məqsəd ondan ibarətdir ki İlham Aliyev bugün quruculuqla məşğuldu. Ben dedim ve bir de tekrar etmek istiyorum ki öz vəsaiti hesabına 9 şehri 300 kendi bugün bu dünyanın mürekkep pandemiyadan çıkan dövründe kaldırmak her bir iktidarın, her bir hükümetin imkanı ve hüneridir. Ancak güçlü lideri olan ülke bunu bacarır. İlham Aliyev'in rehberliğiyle Azerbaycan hükümeti prezident tarafından karşımıza koyan tapşırıqların icrası istiqamətinde fəaliyyət göstərir ve bundan sonra da davam edir. Heydər Əliyev ve onun gördüğü işler o kadar büyüktü ki, o kadar büyüktü. Heydər Əliyev özünün 80 il yaşında hayatı boyu Azerbaycan için o kadar edib ki, biz bunu yüzyıllıklar boyu deyəcəyik. Biz ve bizden sonra gelen nesil. Sağ olun.